İstanbul'un Beşiktaş semtindeki lüks oteldə ötən gün yerli vaxtla saat 23:00'da başından aldığı güllə yarası ilə özel xəstəxanalardan birinə yerləşdirilən və daha sonra vəfat edən iş adamı Nihat Əliyevin güllələnməsinin detalları açıqlanıb. Kanal 13 Baku Posta istinadən xəbər verir ki, Türkiyə mediası olayın təfərrüatını istintaq orqanlarına istinadla yayıb. Bildirilib ki, ötən gün Nihat Əliyev otelə 6 dostu ilə birgə gəlib. 6 dostu ilə 3 qız dəvət edərək otelin restoranında əylənən Nihat Əliyev daha sonra otel otağına əyləncəni davam etdirib. Bu zaman otaqdan güllə səsi gəlib və otel işçiləri otağa daxil olarkən Nihat Əliyevin gizgahından aldığı tək güllə ilə yerdə uzandığını görüblər. Olay yerinə təcili yardım və polis çağırılıb. Nihat Əliyevin 6 dostu və 3 xanım gözaltına alınıb. Şahidlər istintaqa bildiriblər ki, Nihat Əliyev əyləncənin ortasında belindəki tapançanı çıxararaq gizgahına dayayıb. İddia edilib ki, Nihat Əliyev tapançanın boş olduğunu zənn edib, şahidlər ona bildirib ki, şeytan doldurar, tətiyi çəkməməyə xahiş ediblər. Nihat Əliyev isə dinləməyib və əminliklə tətiyi çəkib. Bu zaman isə güllə açılıb. Qeyd edək ki, bundan öncə Türk mediası onun intihara cəhd etdiyini bildirmişdi. Daha sonra isə Nihat Əliyev oteldən çıxarkən naməlum şəxslər tərəfindən güllələndiyi haqda iddialar yayılmışdı. Yayılan bu görüntülərdə isə oğlan meydinin Nihat Əliyev olduğu iddia edilir. Görüntülərdən də görünür ki, oğlan meydi ilə yanaşı otaqda qız meydi də var. O zaman qurbanların öldürüldüyü fikri daha da qüvvətlənmiş olur. Şimdi söylüyorum.